Şirvanşəhər sakini 1988-ci il təvəllüdlü Cəlilov Emin Eldəniz oğlu özünü yaşadığı evin həyətindəki çardaqdan asıb. Onun meyti ailə üzvləri tərəfindən aşkar edilib. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Cəlilov vətən müharibəsində könüllü iştirak edib. İyunun 24-də Qubadlı və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.